Salam dostlar, hər biriniz videoma xoş gəldiniz. Bu günə biz Paspal 9 oyununu oynayacaq. Baxaq görək, oyuna başlayaq. Tərtəmizi seçək, aha. Elə bu maşından. İndi biraz oyunumuz başlayacaq. Baxaq görək, oyunumuz necə olacaq. Birinci olmağa çalışacaq. Reklam izləmək üçün ki, YouTube bizə şey qoyur. Baya reklam var idi, öncə videonu dayandırmışdım. Himalaya deyiləm, buraya yerləmiş. Himalaya dayı. Yoxuş aşağı Himalaya deyiləm bir də. Xərtədə oynayacaq, bana görünüz olacaq. Başlayır. İndi dördüncüyə gəldik. Dördüncü nə var? İpləri. Rəngi dəyiş. Bunu çox güzəl bu kartlar toplamalıydı. İndi oyunumuza başlayırıq. Aha başlayır.
Oh, indi mən burdan gələm, bu mənə. Kamerayı burdan seçir, burdan da aha. İndi üstdən baxaraq, buradan görünür. Biraz yavaş getdim burada. Sonra sürətlənmək istədim, Döndüm. Döndüm sonra hamıdan birinci şəkildə orada çevirdim. Dostlar. Keçi 3-də oynayaq. Dostlar, bayaq reklam var idi. Mən videomu dayandırdım. İndi isə bu oyunda oynayaq və videomuzu baxayaq. Yarış edək ki, 2 və daha iyi qonunu bitir. Sənsə like atmağı, kanalımıza abunə olmağı unutdursa, kanalımıza abunə olmağı unutmayın. Nəsə, görüşəndək, sağ olun.